Değerli izleyiciler, biz hazırda Şəhidlik Zirvəsində ucalmış Vüqar Ağayevin ildönümü mərasimindəyik. İndi hazırda onun döyüş yoldaşı buradadır. Özünü təqdim edəcək və Vüqar haqqında danışacaq. Mən ehtiyatlı olan Polkovnik Leytenant Qulev Elbrus Kəramoğlu. Ağayev Vüqarla 1993-cü ildən hərbi uçilişdə bir yerdə oxuduğumuz müddətdən tanışam. Vüqar çox qeyri-adi bir insan idi, həmçində qeyri-adi bir hərbi qulluqçu idi. Onun tabiçiliyində olan hər bir şəxs Vüqarı öz, necə deyirlər belə, atasından, anasından çox istəyirdilər Vüqar. Vüqar həddən artıq vətənpərvər, millətini sevən, xalqını sevən, bayrağını, gerbini sevən bir hərbi qulluqçu idi Vüqar. Vüqar haqqında çox şeylər demək olar. Harada şəhidlik zirvəsində ucaldı? Necə Qubatlıda, Qubatlıda şəhidlik zirvəsində ucaldı. Həmin vaxt mən başqa istiqamətdə idim, Vüqar başqa istiqamətdə idi. Mənim dostlarım şəxsən Vüqarın şəhid olma xəbərini mənə deməmişdi. Müharibə bitdikdən sonra mənə dedilər ki... Siz özünüz də vətən müharibəsi iştirakçısınız. Bəli, mən özüm də vətən müharibəsi. Neçə aydan sonra bildiniz ki, Vüqar şəhid oldu? Vüqar noyabr ayının 2-sində şəhid olubdu. Mən onu dekabr ayının 15-ində bildim ki, Vüqar şəhid oldu. Allah sizi var eləsin, Allah sizi qorusun.